Rəqsana! İsmailova! Saxlamışam. Dörd uşaq anası olmaq nə tərsdir Rəqsana xanım? Daha kim deyir ki, dörddür? Biri də gəlir. Maşallah, biləm ki, Moskvada bu saat siz at oynadırsınız. Düzdür, düzdür. Düzdür. Mən özümə bir at almaq istəyirəm. Haradan məsləhət görürsünüz bir at? İpin elə yığaram. Bütün şov biznesi yığmısan bir araya. Şov biznes qırılsın. Manav toya gəlməyib. 500 manat deyir pul göndərmişəm. Hadi yox. Toydan yaxşı pul yığdınız, normal pul var idi. Bu şov biznesimizin bankası kimi də qurban olur. Qaçmaq söhbəti yox, verək sənə. Aləm dəydi bir-birinə. Moskvada toy monopoliyasına siz baxırsınız. Siz istəmədiyiniz, heç kim o toya girənmir. Var belə söhbət. Var. Rəqsanə xanım, elə olub ki, Fazil müəllimlə dalaşmısınız, çamadanınızı yığmısınız ki, mən gedirəm Bakıya. Hə, Azərbaycan. Olur, olur. O qızım mən o vaxtı sənə mesaj göndərmişdim, niyə mənə vermədin? Nə olub, bizim Bentley-imiz yoxdur deyin, bizə qız vermirsən? Ala deyə qalxdı 95. Nə arasan? Bentley-ə dizel vurasan, qurban olum. Deyən dalaşıb gəlmisiniz, ha? Deyən dalaşıb gəlmisiniz. Boşanmışam. Belə sürdüm, efirdə götürüb yazacaqlar. Yazsınlar da. Doğrudan deyirsən? Ərzə verib gəlmişəm. Xüsusi sponsorlar Bizon, Hiper Gips məhsulları, Evin Az, Slippers uşaq bezləri, sponsor Çiko günəbaxan tumları, təşkilati dəstək, Kasap dönər.